Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərim. Bu gün isə Xırdalan şəhərində belə bir 3 otaqlı həyət evi çəkib təqdim eləməyə gəlmişəm. Tam təmirli evdir. Tam təmirlidir. Evimizin belə bir həyəti var oturub durmağa. Kürsülüdür. Yerdən arası 4 daş hündürdə inşa olunub. Daxil oluruq evimizin içərisinə və daxil olduqda belə bir dəhliz qarşılayır bizi. Dəhlizdən sağda yerləşir evimizin mətbəxi. Burada yerləşir evimizin qonaq otağı. Bura evimizin ikinci otağıdır. Burada isə yerləşir evimizin üçüncü otağı. Üç otaqlı, tam təmirlidir. Bu evimizin sanuzelidir. Qazı suyu işığı çəkilib, yaşayışa tam hazır vəziyyətdə olan evdir. Xırdalan, hündür və quru arasında yerləşir. Evimizin start və qiyməti 56 min manatdır. Real müştəriyə endirim olunacaq. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Hələlik bu qədər. Sağ olun, salamat qalın.